bilmersen yaxşı, mənə biraz bahalı gəl. Mənə Emin! Canımsan Emin! Var ol! Ah! Alo! Alo, 722. Bu kızları tanıyan var. Bu kızların valideynlerini tanıyan var. Ne bileyim, atasının, anasının, bacısının, kardeşin. Bu kızların bir etrafı, dostu, tanışı var mı? Axı, axı, bugün, dünən biz həssas gün yaşayırıq. Həssas məqamlar yaşayırıq. Hər birimizin ürəyində böyük qubar var. Ağrı var, gözümüzdə yaş var. Türklər demiş ki, bu nə ya? Bu nə ya? Siz nə demək istəyirsiniz bununla? Hə, qız, ağzını da açmışsan bu boyda, ağzının boğazından bağırsağın. Nəcis torbon belə görünür. Nəcis torbon belə görünür. Sən utanmır mısan mı? Bu nə səsli çıxardırsan? Hə? Bu nə səsli çıxardırsan? Sən utanmırsan? Utanmırsınız? Biz nə hallar yaşayırıq? Biz nələr fikirləşirik? Nələri götür-qoy edirik? Kimlərəsə bir təsəlli verək? Kimlərəsə bir dayaq olaq? Yanında olaq? Bu qızlar. Mən bilmirəm bunlara qız deyim ya yox. Üzr istəyirəm ifadəmə görə. Ağızların o boyda açıblar. Nəcis torbaları belə görünür. Püş sizə. Ayıb olsun sizə.